Kazım Ağa Kərimov küçəsindən narahat eləyirik. Sizdən xahiş eləyirəm. Sizə güvənirəm. Bizə yardım eləyəsiz, kömək eləyəsiz. Kazım Ağa Kərimov küçəsinin sakinləri nə gecə yata bilir, nə gündüz yata bilir. Burada Leon adında kafe var. Adı kafedir. Üzür istəyirəm ifadəmə görə. Sizdən dönə-dönə üzür istəyirəm. Fahişəxana gecə səhərə kimi muzik səsindən o tərbiyəsiz qızlar, əxlaqsız qızlar geyiminlə, maşınların səsindən, burada qırğın dava ilə biz burada narahat oluruq. Bizim körpə qızlarımız var, nəvələrimiz var, uşaqlarımız var. Biz hansı quruma müraciət eləyək? Azərbaycanda, Ağ şəhərdə, Xətai rayonunun ən sentir, mobil prospekti, qabaq elektrotok deyilən yeri, yolun qırağı, yaşayış evlərinin yanında belə bir obyektin işləməsi, bütün orqanların buna göz yumması bizim körpələrimiz üçün gələcəkdə çox faciəli həyat tərzi deməkdir. Sizdən xahiş eləyirəm. Bir Azərbaycanlı anası kimi mənim nəvələrim var, körpə qızlarım var. Sizdən xahiş eləyirəm. Bu küçə adından nə olar olar. Bizi öldürəcəklər, öldürsünlər. Amma bu əxlaqsız yuva burdan yığışdırılsın. Bizə kömək eləyin. Bizim ümidimiz sizsiniz. Mən Həsənova Sadaqət Əmir qızı Kazım Ağa Kərimov drop 1 ev 3-də yaşayıram. Sizdən xahiş edirəm. Bizə kömək eləyin. Bu əxlaqsız yuvanı burdan yığışdırın. Axşam saat 7-dən başlayırlar, səhər saat 8-ə kimi. Muzikalar, maşınlar, qızlar, içirlər, sərxoş olurlar. Əxlaqsız cavanlar biri-birini öldürür. Bu küçədən biz evimizi sataq, ara gedək. Ara gedək. Dövlətin bu yuvadan xəbəri yoxdur. Yuxarı orqanların bu yuvadan xəbəri yoxdur. Uçaskov bundu qabaq-qabağadır, görmür onu. Xətai 37-ci polis görmür bunu. Yuxarı distansiya, insan alveri görmür bunu. Hara şikayət eləyək, kimə şikayət eləyək? Onsuz da biz bərbat gündə yaşayırıq. Bizim yaşama durumumuz yoxdur. Və bizi əziyyətlə, zulümlə, dilənçiliklə balalara baxırıq, evlatlara, nəvələrə baxırıq. Onların gələcəyi pozulsun. Biz gözümüzü uşaqlara tikmişik. Onların gələcəyi olsun, gözlərindən hər şeyi görür.